Salam dəyərli izləyicilər, bugün sizlərə Müsibəti Fəxrəddin faciəsini təhlil edəcəm. Nəcəf bəy Vəzirovun yazdığı faciə ədəbiyyatımızda deməli, ilk faciə hesab olunur. 1896-cı ildə yazılmışdı. Deməli, faciədə əsas obrazlar kimlərdir? Burada əsas obraz burada bir-birinə qarşı qoyulanlar əsasən Rüstəm bəylə Fəxrəddin obrazıdır. Rüstəm bəy burada köhnəliyin davamçısı, Fəxrəddin isə yeniliyin davamçısıdır. Yeniliyə can atan bir obrazdır. Orada Fəxrəddin bəy obrazıdır, sonra Səadət xanım obrazıdır. Onlar marifçi, yəni təhsilli insanlardır, marifi təbliğ edən insanlardılar. Ümumiyyətlə, ədəbiyyatımızda ilk dəfə olaraq həm faciə kimi Müsibət Fəxrəddin nümunə göstəririk, həm də ki, ədəbiyyatımızda ilk dəfə olaraq deməli, təhsilli qadın obrazı Səadət obrazıdır. Yəni, ilk dəfə olaraq təhsilli qadın obrazına biz Nəcəf bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərində Səadət xanımın timsalında rast gəlirik. Ümumiyyətlə, əsərdə bu hər bir obrazın müəyyən bir fərdi xüsusiyyətləri var. Ancaq bəzən bir-birinə oxşarlan xüsusiyyətlər də var ki, məsələn, orada Fəxrəddinin anası Mələk xanımla elə bu Səadətin atası Rüstəm bəyin sanki hər ikisi köhnəliyin tərəfdarı, hər ikisi köhnəliyin davamçılarıdır. Sanki onlar qan düşmənçiliyini davam elətdirmək istəyirlər. Hər ikisi bir-birindən qisas almaq istəyir. Yəni, bunlara əks tərəfdə dayanmışdı Səadətdir, sonra Fəxrəddin bəydir. Bunlar bu geriliyə, nadanlığa, o qan düşmənçiliyinə qarşı çıxan obrazlar idilər. Və burada Rüstəm bəyin elə ilk danışığından, əsərdə ilk monoqundan məlum olur ki, o necə bir xasiyyətə malik olan insandır. Deməli, Rüstəm bəy başlayır danışmağa, deyir ki, mənim bu vaxta kimi qabağımdan, yəni heç kim, yəni mənim düşmən qabağından heç vaxtı qaçmamışam, həmişə düşmənə faiq gəlmişəm, düşmənə qalib gəlmişəm. Hətta mən Cümşüd bəyin, Kərim xanın evlərini viranə qoymuşam. İndi mən o ağzından süd iyi gələn Fəxrəddindən mi qorxacam? O heç ömründə at görməyib, tüfək görməyib. Ancaq ki, mən onun atasını mən deməli öldürtmüşəm. Sonra əmirlərini didərgin salmışam. Bacısını nə zülümlə evimə gəlin gətirmişəm. Yəni, bütün bunları mən ona elətmişəm. İndi də Fəxrəddindən mi qorxacam? Deməli, Fəxrəddin Almaniyada təhsil almışdı. Yəni, bir neçə il idi ki, o da təhsil almışdı. Və onun atası da bu Rüstəm bəy tərəfindən öldürülmüşdü. Əmirləri diyar bədiyar olmuşdular. Və bacısı da Gülbaharı da Mahmud almışdı. Yəni, Mahmud Rüstəm bəyin oğludur və Mahmud əslində Gülbaharı sevib evlənib oyla. Yəni, Gülbaharla onların münasibətləri yaxşıdır. Fəxrəddin də bu Rüstəm bəyin qızı Səadəti istəyir. Elə bil ki, Səadət Gülbaharın qardaşını sevir. Gülbahar da Səadətin qardaşından evlənib. Burada Rüstəm bəy, deməli, məqsədi odur ki, burada Rüstəm bəyin əsas davası nə idi? Rüstəm bəyin oğlu Rəşid bəyi, həmin o Fəxrəddinin atası Heydər bəy öldürmüşdü. Onun qisasını əslində almışdı, çünki Fəxrəddini öldürməklə qisasını almışdı, əmirlərini diyar bədiyar eləməklə qisasını almışdı. Ancaq yenə də Rüstəm bəy deyirdi ki, mən oğlumun qisasını alacam, Fəxrəddini öldürməklə qisasını almaq istəyirdi və nə olursa olsun deyir, mən onun öldürməliyəm, ondan qisasımı almalıyam. Və bundan sonra bu öz-özünə danışır, sonra o nökərləri Əhmədlə Vəlini çağırır. Əhmədlə Vəli onun nökərləridir və Rüstəm bəy onlara qarşı çox mehriban davranır, hətta öz doğma övladları kimi davranır onlarla. Deyir ki, bu Fəxrəddin bəy deyirlər, gəlib də Almaniyadan. Bəs o necə bir insandır, görmüşsünüzmü onu? Əhmədə deyir ki, bəs xeyir də, biz onu görməmişik. Ancaq deyirlər ki, alçaq, mülayim, yaxşı bir oğlandır. Məktəbxana, azarxana açıb. Rüstəm bəy də qayıdıb deyir ki, bax, elə olmağı yaxşıdır. O nə qədər yaxşı olsa, mənim üçün daha yaxşıdır. Çünki o mənim oğlumun əvəzi, onu mən öldürməliyəm. Oğlumun əcəki onun atası öldürmüşdür, mən də onu öldürməliyəm deyir.
Sonra hətta Əhmədlə Vəliyə deyir ki, yadınızdadırmı ki, biz əhd peyman bağlamışdıq Rəşid ölən günü, biz onu qanlı yerdə qoymayacaq. Əhməd də deyir ki, əlbəttə ki, ağa, biz söz vermişiksə, sözümüzün üstə duracaq. Necə ki, əhd peyman bağlamışıq, elə sözümüz sözdür. Başımızdakı papaq da deyir, arvad da çay deyil ki. Sonra o birisi nökər də Vəli də deyir ki, onsuz da əvvəl axır öləcək, ondan sonra qoy, namus, qeyrət yolunda ölək. Hə, bu da Rüstəm bəy də qayıdıb deyir ki, halal olsun sizə, sizə mənim çörəyim halal olsun. Siz ki, belə sözünüzün üstə dura bilən insanlarsınız. Mən elə bilirdim ki, siz belə də insanlarsınız, belə də adamlarsınız, sizə hər şeyim halal olsun. Və ondan sonra deyir, hətta Rəşid də qalsaydı, o da belə cavab verərdi. Sonra deyir ki, indi mən bu hətta deyir, siz belə olmasanız da mən meydanda tək də qalsam, yenə də Rəşidin qanını alacağam. İndi baxaram, görüm bəs Mahmud nə deyəcək. Mahmud da Rüstəmin oğludur. Deyir, görüm bəs oğlum Mahmud arvadın sözünə baxacaqmı, yoxsa mən deyən eləyəcəkmi? Onun məqsədi nə idi? Mahmud da nökərlərini də hamısını bir yerə yığsın, getsin Fəxrəddinin evini talasın, evinə od vursun və Fəxrəddini öldürsün. Ancaq Mahmudu çağırır, Mahmuda deyir ki, bəs elə eləyək ki, bu Gülbahar buradan çıxsın, getsin. Düşmən qızını elə evə qaytarmaq özü bir düşmənçilikdir. Düzdür, yaxşı qızdır, tərbiyəli, ağıllı qızdır, ancaq ki, o burada qala bilməz. İkinci bir şərtim də budur ki, gedək Fəxrəddinin evini yandıraq və Fəxrəddini öldürək. Mahmud da qayıdıb deyir ki, bu hadisələrin heç birisinə mən razı deyiləm, bu işlərin heç birisinə qol çəkmirəm. Çünki bu işdə Fəxrəddin günahkar deyildi və Gülbaharı da qayıdıb getməsinə razı deyiləm. Belə olanlar Rüstəm bəy qayıdıb deyir ki, hay hay Mahmud, heyf sənə Rəşid, mən yaralarım sübut edir ki, düşmənə asanlıqla can verməmişsən. Bundan sonra Mahmud da qayıdıb deyir ki, nə qədər ki sən belə başlamısan, qan tökməyə, zülm eləməyə elə öz evində bağış ulayacaq. Rüstəm bəy qayıda çıxı gedir, deyir ki, Rəşid bəy sənin qanını yerdə qoymayacam, oğluna deyir, digər oğlu, o ölən oğlu ilə bağlı. Deyir ki, Cahangir bəyi, dostlarını, hamısını nökərlərim ətrafıma yığacam, gedir Fəxrəddini öldürəcəyəm. Sonra Gülbahar xanım başlayır, həmin o Mahmudun arvadı, Gülbahar da Fəxrəddinin bacısıdır da, düşmən evində gəlindir. Düşmən deyəndə əslində Fəxrəddin bunlara düşmən gözündən baxmır, Rüstəm onlara düşmən gözündən baxır, bir də Mələk xanım bu Rüstəmin arasında düşmən gözündən baxır. Gülbahar xanım başlayır ki, uy qardaşlarım, yazıq, atamın evi, qulaqlarım çar olaydı, mən bunları eşitməyəydim. Səadət də deyir ki, nə olub, nə eşitmirsən? Gülbahar da qayıdıb deyir ki, bu sənin atan mənim atamı öldürdü, əmirlərimi diyar bə diyar saldı. Siz bizə üç elədiniz, bizim atam da sənin qardaşını öldürdü, yəni üçə bir qan eləmişik. Ancaq indi də eşitdim ki, bəs çobanı nədir? Nökərlərini əhatəsinə yığsın, getsinlər atam evini viranə qoysunlar. Məqsədləri budur. Bunu eşidən Səadət xanım deyirsən, narahat olma, uşaqlığı eləmə, biraz səbirli ol. Və Səadət gedib Hürünü çağırır, Hürünənə gəlir, deyir ki, Hürünənə tapşır ki, get Fəxrəddinə xəbər ver ki, bizimkilər onların evlərinə hücum edəcəklər, onların evlərini tarman edəcəklər və məqsədləri də Fəxrəddini öldürməkdir. Hətta Hürünənə də əynini geyinir, kişi paltarında, dərviş paltarında getmək istəyir. Bu zaman deməli, bu şeyləri Səadət ona danışanda Hürdə qayıdıb deyir ki, bəs ay biman, bu Səadəti o qədər oxudub, 6-7 il oxudub ona təhsil verən bu Fəxrəddin deyildimi? Onun yaxşılığın qarşılığında sən bunu mu eləyirsən? İndi Səadət oxumasaydı, o da bizim tayımız olardı. Ancaq Səadət oxuyubdu deyə, indi hər yerdə onun adını çəkirlər, hər yerdə hörməti vardı. Bütün bunların səbəbkarı Fəxrəddindir. Ancaq ona qarşı belə bir haqsızlıq eləmək düzgün deyil. Sonra Hürü nənə artıq hazırdır, ancaq bu anda Mahmud bəy gəlir, Səadətin qardaşı. Hürü nənə deyir ki, nə olub belə, dərvişini yeriyirsən. Hürü nənə də deyir ki, nə olacaq, sənin bu atan görünə də nə haqqa çıxardır. Yenə təzədən çarxı xoruz kimi girib meydana, qoymaz görək dərdimiz nədir. Mahmud da deyir ki, əhvalatdan xəbərdaram, siz narahat olmayın.
qoca kişi də danışar-danışar oturar yerində. Səadət də qayıdıb deyir ki, qardaş, bizə insan deyirlər, biz vəhşi deyilik, biz insanıq. Atamızın bir ayağı qəbirdədir. Biz gərək elə eləyək ki, bu şeylərin baş verməsinə razı olmayaq. Mahmud da qayıdıb deyir ki, siz narahat olmayın, mənlikdir. Və səadətlə Hürün nənəni qucaqlayaraq gedir bağça tərəfə. Gedirlər bağçaya və bundan sonra ikinci məclis vaqe olur Fəxrəddin otağında. Fəxrəddin deməli Almaniyadan 3 ay deyil ki, gəlibdir. Burada təsərrüfatla məşğuldur. Bir tərəfdən bağ salıb, digər tərəfdən məktəbxana, azarxana açıbdır. Öz-özünə xəyallar qurur, deyir ki, tezliklə bu 3-4 il ərzində hər şey hazır olacaq və Səadət də qolları çirməkli belində dəstə açarla bir tərəfdə mən də həm dirilikçi, həm bağban, həm də müəllim kimi fəaliyyət göstərəcəm. Yaxşı ömürdür, sadəcə olaraq Allah özü pənah ol, Allaha pənah, yaxşı olar inşallah. Yəni ki, qəza bir vəfalıq eləməsə, hər şey yolunda gedəcək. Bu zaman öz nökərləri nökərlərində olan Hacı Muradı çağırır. Hacı Murad da deyir ki, bəs Hacı Murad həkim mənzilindən razıdırmı? Modlanın keyfi yaxşımı? Hacı Murad da qayıdıb deyir ki, bəli, həkim mənzilindən razıdır, modlanın da keyfi yaxşıdır, uşaqlarla oynayır, özü də yaxşı oğlandır. Sonra Fəxrəddin deyir ki, o bağ üçün təhət çubuqları gətirib əkmək lazımdır. Sonra təhət çubuqlarının əkməsindən danışır burada. Sonra Hacı Murad deyir ki, yaxşı bunları da eləyərik. Sonra Fəxrəddin bəy tək başına qalıb, deyir ki, hər şey öz yolunda gedir. İndi bir dənə qalıb Rüstəmlə barışmaq. Rüstəm kişi ilə barışsa, artıq hər şey öz yoluna düşmüş olacaq. Ancaq deyir, bu vəhşin adanlıqla cəng eləmək mümkün deyil. Çünki oldun dəyirmançı, çağır gəlsin, dənk oğlu. Bunları Fəxrəddin deyir. Sonra bu anda Mələk xanım gəlir. Mələk xanım gəlir ki, bəs atanın ağzı can ağzından çıxanacan Fəxrəddin demişdi. Həmin o hadisələr baş verəndə, yəni Fəxrəddin atası öldürüləndə, o Rəşid öldürülən anda, bu hadisələr baş verən anda Fəxrəddin Almaniyada olmuşdu. Bu şeyləri, hadisələrin şahidi olmamışdı. Ona görə də Mələk başlayır danışmağa ki, atanın öləndə yeri elə dırnağı ilə eşirdi ki, onun dili, dili çölə çıxmışdı ki, söv kimi qaralmışdı və sonra anda Fəxrəddin deyib çağırırdı. Fəxrəddin də deyir ki, mən bura gəldiyim deyir, hələ 3 ay deyil, 200 nəfər adam daha çox bəlkə də olsun bir-birini öldürübdür. Yəni, burada vəhşi tayfanın içində düşmüşəm, belə bir yer mi olar, bu nədir, bütün bu şeylərin səhvkarı nadanlıqdır. Və burada həm də deyir ki, anasına, siz təkcə öz gözünüzdən baxmayın da, siz orada iki bir şeyə hər tərəfli baxın. Necə ki, mənim atam onların oğlu Rəşidi öldürdü. Yox, necə ki, deyir, siz atamın ölümünə yanırsınız. Rüstəm bəy də öz oğlu Rəşidin ölümünə yanır. Mən yəni, bura adam öldürmək üçün gəlməmişəm. Siz mənə təklif edirsiniz ki, mən gedim Rüstəmlə vuruşum, ancaq ki, mənim elə fikrim yoxdur. Mən cəllad deyiləm. O ki, qaldı Səadət söhbətinə. Mən Səadəti sevirəm. Səadətdən mənə ancaq ölüm ayıra bilər. Anası da Şahmar bəy də artıq durub gedirlər. Şahmar bəy də Fəxrəddinin qardaşıdır. Mələk xanımla Şahmar bəy durub gedirlər. Artıq deyirlər ki, eybi yoxdur, kifayətdir bu qədər. Yəni, özün bilərsən. Bundan sonra Fəxrəddin bəy tək başına deyir ki, qəribə işə düşmüşəm. Bura gəldiyim heç 5 gün deyil, elə vəhşi tayfanın içində gəlmişəm ki, az qalır ki, mən cəllad eləsinlər. Heyf sənə gözəl şəriət, heyf sənə gözəl İslam. Tüfu, xaraba qalasan bu yerləri. Sonra bu anda qapı döyülür, baxıb görür ki, Hürün nənədir. Deyir, sən gecənin bu vaxtında gəlmirsən, o da qayıdıb deyir ki, qoy bir çərgin nəfəsimi alım. Deyir, yanında kimsə yoxdur ki, o da Fəxrəddin də qayıdıb deyir, heç kim yoxdur, narahat olma. Hürün nənə də deyir ki, mən bura Səadət göndərib ki, bəs o tərəfin adamları, yəni Rüstəm bəy Cahangiri əhatəsinə alaraq, başqalarını yığaraq sizin evə hücum etmək istəyir, məqsədləri səni öldürməkdir, evinizi viranə qoymaqdır. Və bu zaman Rüstəm bəy də deyir ki, sonra da deyir ki, Səadət narahatdır səndən, Hürün nənə danışır, deyir, Səadət səndən narahatdır, deyir, burada qalmasın, çıxsın, geçsin, mən onu ölənə qədər unutmayacam, mən ona bir vəfalıq eləməyəcəm, ancaq ki, bu tayfanın içərisində qalmasın, gedən zamanda məni görsün və Səadət çox narahatdır. Bunu deyəndə Fəxrəddin də qayıdıb deyir ki, narahatçılığa heç bir əsas yoxdur,
Ancaq ki, mən istəyirdim ki, Rüstəm bəylə barışım. O ki, belə vuruşmaq istəyir. Artıq neynəmək olar? Necə deyir, elə də elə edərik. Sonra da deyir ki, amma yaxşı oldu gəlib mənə xəbərdar elədin. Yəni, mən bunları bilməyim yaxşı oldu. Sonra deyir ki, Hürnənə deyir ki, mən səhv elədim. Mən gərək bu səyahəti özümlə aparardım Almaniyaya. Heç biz bu nadan millətin, vəhşi millətin içərisində qalmazdıq. Mən orada səhv eləmişəm. Sonra deyir ki, Hürnənə də qayıdıb deyir ki, bəs mən bura gəlməyimi heç kim bilməsin. Fəxrəddin də deyir, narahat olma. Sonra Hürnənə çıxıb gedir, Fəxrəddin də tək başına qalır. Özlə danışır ki, mənim nə günahım var idi ki, mən belə... Yox, birinci orada deyir ki, Rüstəm bəy... Mən deyir, Rüstəm bəylə barışmaq istəyirəm, Rüstəm bəy isə məndən intiqam almaq istəyir. Burada əslində Rüstəm bəy günahı yoxdur, bu elliklə gələn bir vaydı. Bütün bu şeylərin səbəbkarı nadanlıq, cəhalət, elmsizlik, təhsilsizlik, yəni bütün bunların səbəbini Fəxrəddin bunda görür və deyir ki, mən cavan bir adamam, mənim ki, bu işdə təqsirim yoxdur, mən niyə ölümdən qorxmuram, sadəcə olaraq mən hələ arzularıma yetmədən niyə mənim ölümümə səbəb olursunuz ki, deyə danışır öz-özünə, tək başına monoloqu verilir orada. Sonra üçüncü məclisdə isə Cahangir bəydən danışılır. Cahangir bəy də burada səadəti istəyən bir oğlandır. Cahangir bəy öz dostları Fərhadla və Məhərrəmlə danışanda deyir ki, mən məzlum kimi səadətdən ötən ölürəm, gecə-gündüz onu fikirləşirəm, Qurana and içirəm, neynirəm, xeyri yoxdur ki, mən onu unuda bilmirəm. Belə olanda... Deməli, Fərhad ondan sonra yenə görürlər ki, bu dərdli qəmlidir. Deməli, Cahangir bəy tüfəngi söykənib, yenə dərdli qəmli dayanıbdır. Fərhad ondan soruşur ki, bəs nə olub, yenə toyuğa dönmüşsən, suya düşən toyuğa dönmüşsən. O da qayıdıb deyir ki, Məhərrəm də qayıdıb deyir ki, mən ölüm, Fərhad gəl deyir, o həmişə belədir. Elə bil ki, xanzadələrin borcunu bundan almaq istəyirlər. Cahangir də qayıdıb deyir ki, siz məhəbbətdə ki, başa düşməsiniz. Çotan nə bilir, qarşını çəkir. Və burada Fərhad deyir ki, de görüm, təzə nə xəbər var? O da deyir ki, təzə nə olacaq? Siz ki, mənim dərdimi bilirsiniz, Cahangir bəy deyir. Sonra Məhərrəm də deyir ki, bu köhnə söhbətdir, sən bizə təzə nə var, ondan danış. Cahangir də deyir ki, təzə nə olacaq? Təzə xəbər odur ki, Fəxrəddin gəlibdir və mənim səadətə qovuşmağıma o maneçilik edəcək. Məhərrəm də deyir ki, belə durub zıqqılmağa mənası yoxdur. Çarə, deməli, iş görmək lazımdır. Ümid yerin kəsilibsə, sonra nə olsun? Evdə oturub dular, vaxt kimi zıqqılmaqdan heç nə əmələ gəlməz. Mübarizə aparmaq lazımdır, deyir. Cahangir bəy də deyir ki, bir dənə çarə odur ki, Fəxrəddini öldürmək lazımdır. Məhərrəm də deyir ki, əgər əzrali eləmək lazımsa, mən qəbul edirəm. Ancaq dərd elə budursa, dərmanını mən tapa bilərəm. Fərhad da qayıdıb deyir ki, bu hər şeyi qoyaq bir tərəfə, sən bu qızın fikrini öyrənmirsən, o səni istəyirmi deyə. Cahangir də qayıdıb deyir ki, neçə dəfə demişəm, hər dəfəsində deyib ki, zülmə razı olma, yəni ki, qız bunu istəmir. Fəhət də qayıdıb deyir ki, indi biz nə edək? Qız razı deyil, atası razı deyil, evlərdə qars qalası. Cahangir də qayıdıb deyir ki, sizdən savar kömək yerim yoxdur, mənə kömək eləyin. Məhərrəm də qayıdıb deyir ki, sən gedib elə bir yerdən tutmuşsan ki, o qız şahlara, sultanlara layiq olan bir qızdır, sənə mənə layiq deyil. Və bir tərəfdən də onun atası da razı deyil, evlərdə qas qalsın. İndi biz neynəyək? Cahangir də qayıdıb deyir ki, əşi, çutan nə bilir qarşını nəsə çəkir. İki dəqiqədən bir bu cümləni işlədir. Sonra Fərhad da qayıdıb deyir ki, hətta orada deyir ki, Məhərrəm deyir ki, ya Fəxrəddini öldürməklə iş bitmir axı, burada gələk. Qızın da razılığı olar. Fərhad da qayıb deyir ki, Fəxrəddini öldürmək elə böyük iş deyil ki, onu öldürmək olar. Məhərrəm də qayıb deyir ki, elə bilsən ki, onu öldürmək rahatdır. Bu dəqiqə Fəxrəddinin yanında, deməli, elə iki gələ var ki, bizi diri-diri yeyərlər deyir. Orada Hacı Muradla Xəlli nəzərdə tutmuşdu. Deyir, onlar bizi diri-diri boğarlar, öldürərlər. Sonra burada deyir ki, sonra Cahangir bəy deyir ki, əgər siz elə bilirsiniz ki, mən Fəxrəddin bəyin üstündən tək başına gedə bilmərəm, elə tək edib özüm də onu öldürə bilərəm. Axırda Fərhad deyir ki, bu işin bir çarəsi var.
Fərhad da demişdi ki, qızı qaçırtmaq lazımdır. Qaçırtdıqdan sonra nə etmək olacaq ki, qız özü atılıb düşəcək, axırda razılaşacaq. Mənim deyə yenə də təklifim budur ki, ya Fərhadını öldürək, ya da ki, qızı qaçırdaq. Bunu deyən kim idi? Fərhad. Fərhad kim idi? Cahangirin dostu. Deyir ya qızı qaçırdaq, ya da ki, Fərhadını öldürək. Bundan sonra hadisələr harada baş verir? Hadisələr baş verir Fərhadinin bağçasında. Fəxəddin bəy mənzilinin qabağındakı bağçada baş verir. Artıq Fəxəddinin ailəsi bu, deməli, Rüstəm bəyin adamlarının gəlişini bilirdilər. Ona görə onlar hazırlıq işləri görmüşdülər. Axşam qaranlıq düşmüşdü və hamısı pusquda dayanmışdılar. Şahmar bəy bir tərəfdə qaranlıqda dayanmışdı və deyirdi ki, nə ola, onlar tərəfdən gələnlərdən biri diri-diri tutula. Biz də parabonunu divana təqdim eləyərik. Divan əlinə verərdim. Ondan sonra Rüstəm bəyi qarışdırardım işə. O necə ki, mənim əmilərimi işə salmışdı. Qulaqları cırıldaya-cırıldaya gedərdi. Bir yolluq bizim canımız bundan qutarardı deyir. Sonra Xəlil ilə Hacı Muraddan soruşur ki, hər yer, yəni ki, o pusuqda duranlar yerində məzat. Hamısını soruşur onlardan, görür ki, hamısı yerindədir. Hətta burada Fəxrəddin əlində tüfəklə dayanır və Fəxrəddin öz-özünə qayıdıb deyir ki, Fəxrəddin hara, tüfəng hara, gör bu necə millətdir, gör bu necə nadan tayfanıza düşmüşəm ki, mənə tüfənglə dayanmağa məcbur edirlər. Nə demək lazımdır? İnsan özünü qorumaq üçün, bu nadan tayfadan qorumaq üçün gərək tüfənglə dayanasan deyil. Və burada Şahmar bəy deyir ki, bəs biz Şahmar bəy Fəxrəddinə deyir ki, görürsən biz necə bir yerdə yaşayırıq, elə bilirsən ki, bura Almaniyadır, burada yaşamaq çox çətindir. O da qayıdıb deyir ki, həqiqətən də bu yer xarabadır, burada yaşamağa dəyməz. Sonra Fəxrəddin deyir ki, bəs hələ deyir, sabah, yox, Şahmar bəy burada deyir ki, bəs onlardan gələn olsa bizə xəbər verən olacaq. Adamlarımızdan biri ilk kimi hürəcək, bizə xəbər verəcəklər, biz ondan sonra mübarizəyə başlayacaq. Fəxrəddin bəyə qardaşı Şahmar deyir ki, sən get yat, narahat olma. Fəxrəddin də deyir ki, mən gedəcəm, sadəcə olaraq tapşırıram ki, onlar tərəfdən heç kimi öldürməyin. Bax, söz verin ki, heç kimi öldürməyəcəksiniz. Şahmar bəy də deyir ki, yəni onun qardaşı, Fəxrəddinin qardaşları deyir ki, narahat olma, sən get yat. O da deyir ki, yatmaq mümkün olsa. Nəsə bu çıxıb gedir. Bundan sonra Şahmar bəy öz-özünə danışır, deyir ki, bəs buna bax da gör nə deyir, deyir ki, onlar tərəfdən heç kimi vurmayın, öldürməyin. Bəs necə eləyək? Onlar bizi biz onları öldürməyik, onlar bizi öldürsünlər. Hə, burada onu deyir o. Sonra Şahmar bəy gedir, gedən kimi bu Fərhadla Məhərrəm, onlar kim idilər? Cahangirin dostları. Cahangirin dostları gəlirlər ki, Fəxrəddini öldürsünlər. Sonra bu Məhərrəm orada bir nərdivan tapıb çəhbərə söykəyir. Sonra oradan çıxıb başlayır Fəxrəddinə baxmağa. Fəxrəddin axı evdə idi, artıq gəlmişdi. Qaranlıq düşmüşdü, gəlmişdi evə. O deməli, Məhərrəm onu pusur, görür, deyir ki, Fərhada deyir ki, bəs kitab oxuyur, şəkillərə baxır. Yəqin ki, Səadətin şəklinə baxır.